Operativ qərargah Azərbaycanda COVID ilə bağlı məlumatı açıqlayıb. Beləliklə, ölkəmizdə son sutkada koronavirus infeksiyasına cəmi 2 yeni yoluxma faktı qeydə alınıb. Son sutkada koronavirusdan sağalan və vəfat edən olmayıb. Xatırladaq ki, dünən yoluxma sayı 4 nəfər təşkil edirdi. Hazırda müalicə altında olan aktiv xəstə sayı 47 nəfərdir. Gün ərzində yeni yoluxmalarını müəyyən etmək üçün 1842 test nümunəsi götürülüb. Operativ qərargah bir daha vətəndaşları fiziki məsafəni qorumağa və koronavirusla mübarizədə həmrəy olmağa çağırır.